Və Cəmilə xanımın nəvəsi bugün danışacaq. Nakəm xanımın oğlu bugün Skype-a istəyirəm qoşulsun. Atası ilə bağlı, zəhmət olmasa, Nakamın daha doğrusu oğlu, Mehriban oğlu, zəhmət olmasa. Və sənin deyəcəklərin var idi, buyur, eşidirəm sənə. Bəli, müəllim. Deməli, biz yəni hər gün gəlib gedirik, yəni boş ümidlərlə, həqiqətən də yəni çox boşluq hiss edirəm. Biz sizin üçün, bilirəm siz araşdırma aparırsınız, yəni Allahım şahiddir, mən inanıram. Mən bunun başını buraxmayacağım, Allahım şahiddir. Amma mənim qardaşım, bax buradan mən bilirəm, çox güman edirəm, bizi izləyir, həm dostum gir. Mənim qardaşım onlara gedəndə, qardaşıma qayıdıb əmmin oğlu demişdi ki, bəs deyirdin ki, bunlar mənim başımı kəsəcək, mama, bu uşaqlar böyüyüb gəlib sən bizim başımızı ki, niyə görə bunları etmədi? Mən buradan üzümü tutub əm dostuma demək istəyirəm. Onu niçün demişdiniz? Yəni, qardaşıma nə səbəbə dediniz? Mən insanam, maraqlanıram. Mən bilməliyəm. Niyə görə onları demişdiniz mənim qardaşıma? Nə səbəbə? Bəs əmimlə yol getdik. Əmimlə getdik, gəlcək. Əmim qurğuladı. Xarş edirəm əmimlə gəlsin. Gəlsin studiya. Yəni, danışsın. Ən azından yeriməyə əyaqları var. Danışa bilər. Mən çox gözəl biləm ki, əmim danışa bilər. Əmim yol gedəndə, əmim qayıtdı, dedi ki, sizin atanız çox yaxşı adam olub. Bəs mənə dərman verirlər. Əmi, sən demişdin bu sözü. Yəni, damma, xarş edirəm səndən artıq dərəcədə. Sən bu sözləri mənim qardaşıma demişdin. Yəni, qardaşımı da subut eləyə bilərəm ki, gətirə bilərəm, deyəcək. Dərman verirlər nə demək ki? Bəli, deyirəm, mənə dərman verirlər. Yəni, mən beynimi itirirəm, mənə dərman verirlər. Normalda danışa bilmirəm. Əmim demişdi bunu. Bax, Allahım şahiddir. Bax, bu yəni bu evlərinə getdiyimiz əmim demişdi. Sadəcə olaraq, Zaməli, mən heç kimin haqqına girmirəm. Amma yəni dərmanı nəyə görə verirlər? Sevdə haqqında bildiklərini gizlətsinmi deyə, yoxsa danışa bilməsinmi deyə? Bəlkə də yalan deməyim, yəni ki, onu artıq dərəcədə xahiş edirəm ki, yəni əmim özü gəlsin. Amma sənin əminin ruhsal durumunda problemlər var. O dərmanları ona görə qəbul eləyə bilər. Yəni ki, burada dərman verirlərsə bu anlamda da ola bilər. Bəli, bəli. Amma ən azından gəlib danışa bilər. O adam çörək yeyə bilir, o adam yeriyə bilirsə, deməli, nəsə bir deyə bilər. Birisi, siz dərəzdən bacat edin, evin ünvanını bilir də, ünvanın bizə daha yaxşı var. Evin ünvanını demirlər. Nücən, yəni biz o qədər lazımsınız adam ki, bizə heç kim bir məlumat vermir. Yəni, sən də onun oğlunun oğlusan da. Yəni, buna görə, nəyə görə? Yəni, bir ana, öz oğlu, mən 40 il keçsə, cəmaat gedir, dağılmış, viranə qalmış Ağdamda, dəmir turbasına baxır, deyir ki, bu bizim evimizin turbasıdır, bu bizim evimizdir, deyir. Viranə qalmış Ağdamda, ermənilərin viranə qoyduğu Ağdama insanlar Cəbraila, Füzuliyə, Zəngilana gedirlər və xaraba kafeldən, tualetinin hamamının kafelindən tanıyır ki, bu onun evidir, kafeldən. Yəni, divar, nə deyirsiniz? Ata ölüb, ana ölüb, nişanəni tapmaq mümkündür. Yəni, nənə bu evə gedib gəldiyi bir halda, ana, oğlum, qızının, oğlunun evini tanımırmı? Üstündən 100 il mi keçibdi? 27 il keçir Qarabağ hadisəsindən. Adam gedir, xaraba qalmış, dağılmış, viran qalmış, düzəngaha gedir, deyir, bu bizim ağaçdır, bunu mənim babam əkmişdi, bu gilas ağacını, bu qoz ağacını. Cəmaat bundan tanıyır, siz oyun oynursunuz insanlarla. Sən oğlunun evini tanımırsan, İstefa xanım. Sən bilmirsən ki, sən qızının evini tanımırsan yoxsa? Hə?